Ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti ötən gecə bəzi yerlərdə yağış, sulu qar, qar yağmasına səbəb olub. Qar əsasən dağlıq və dağətəyi rayonlarına yağıb. Quba rayonuna qarın yağması isə uşaqların eləcə də bura gələn turistlərin sevincinə səbəb olsa da, yerli əhalinin ürəyincə olmayıb. Onların fikrincə belə hava şəraiti çiçək açan ağaclara mənfi təsir edir. Hava birdən-birə soyudu və ağacları üstündə qar bir gecə şaxta olub. Böyük ehtimalla bu məhsullarına böyük təsir edir. Lerikə də qar yağıb. Orant kəndində qarın hündürlüyü 15-20 sm təşkil edir. Çiçəkləyən meyvə ağaclarını don vurub, təsərrüfatlara ziyan dəyib. Nuravud, Pressora kəndlərində, xüsusilə də Kömürgöy zirvəsində qar daha çox yağıb. Şaxtalı hava səbəbindən yollar buz bağlayıb. Əvvəlki günlərlə müqayisədə havanın temperaturu 13-14 dərəcə aşağı inib. Meteo həssas insanlar üçün heç də əlverişli olmayan bu cür hava şəraiti ayın 24-nə qədər davam edəcək. 21-i gündüz, gecə və səhər saatlarında əsasən bəzi bölgələrdə yağıntılarda qısa müddətə fasilə olsa da 21-i axşamdan başlayaraq yenidən hava şəraitinin qeyri-sabit keçəcəyi gözlənilir. Belə ki 24-nə dək paytaxtda əsasən də bölgələrdə hava şəraiti qeyri-sabit keçəcək. Şimşək çaxması, fasilələrlə yağış yağacağı gözlənilir. Bəzi bölgələrdə yağıntıların intensiv xarakteri olacağı, eləcə də dağlıq ərazilərdə qarın yağması müşahidə olunacaq. 22-si axşam eləcə də 23-ündə bəzi yerlərdə yenidən paytaxtda yağış yağması müşahidə olunacaq. Qeyd etdiyimiz kimi bölgələrdə də yaxın 2-3 gün ərzində qeyri-sabit hava şəraiti davam edəcək. Qeyd edək ki, aprel ayı üçün belə hava şəraiti xarakterikdir. Əvvəlki illərdə də aprel ayında dağlıq və dağətəyi rayonlarına qar yağması müşahidə olunub.